Bakıda qətl hadisəsi baş verib. Reportun xəbərinə görə hadisə iyunun 21-i gecə saatlarında paytaxtın Suraxanı rayonu Yeni Günəşli qəsəbəsində qeydə alınıb. Belə ki, Bakı şəhər sakini 1976-cı il təvəllüdlü əvvəllər məhkum olunmuş Teymur Ramazanov mübahisə zəminində qardaşı 1968-ci il təvəllüdlü Əvvəllər məhkum olunmuş Teyyub Ramazanovu bıçaqlayaraq qətlə yetirib. Hadisədən sonra Teymur Ramazanov saxlanılıb. Faktla bağlı Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq aparılır.